Təşəkkür edirəm. Hörmətli xanım sədər, hörmətli deputatlar, hörmətli media nümayəndələri. Mən də müzakirəmizə təqdim olunan qərar layihəsinə səs verəcəm, amma qərar layihəsinə bir təklifim var. Bildiyiniz kimi 44 günlük vətən müharibəsində qazandığımız zəfərdən sonra bölgədə yeni reallıq yaranmışdır. Bu reallıq siyasi, iqtisadi, sosial, mədəni həyatımızın bütün sahələrini əhatə edir. Və bu reallıq indiyə qədər qüvvədə olan bir çox qanunlarımıza yenidən baxmağı tələb eləyir. Elə hesab edirəm ki, o cümlədən və ilk növbədə qaşğınlarımızın və məcburi köçkünlərimizin statusu haqqında qanuna da yenidən baxılmalıdır. Müharibənin bitməsindən 1 il yarıma qədər vaxt keçir və bu müddətdə cənab prezident dəfələrlə bildirib ki, Zəngəzur, Göyçay, İrəvan tarixi Azərbaycan torpaqlarıdır və bizim qaşqanlarımız mütləq öz atababa yurdlarına, evlərinə, ocaqlarına qayıtmalıdırlar. Bu onların tarixi mənəvi insani hüququdur. Bu beynəlxalq hüquqa da uyğundur. Buna görə də hesab edirəm ki, gecikmədən bu qayıdışın qanunvericilik bazası yenilənməllidir. İlk növbədə bu insanların bugünkü vəziyyətə uyğun statusuna aydınlıq gətirilməli. Bəli, bu status var. Amma bu statusun vermiş olduğu hüquqlardan bu gün heç bir Qərbi Azərbaycan qaşqını istifadə edə bilmir. İnsanların bir hissəsinə status vəsiqəsi verilib, bir hissəsinə verilməyib. Bəzi düzəşiklər qüvvədədir, amma tətbiq olunmur. Biz bu insanların söhbət Qərbi Azərbaycan Ermənistan qaşqınlarından gedir. Hüquq və vəzifələrinə aydınlıq gətirmədən onların geri qayğıdışına necə kömək ed edəcəyik? Ermənlər təsadüfətdə yox, informasiya ideologiya müharibəsində də hər gün bir yeni təxribat törəbidir. Ona görə də təklif edirəm, Qərbi Azərbaycan-Ermənistan qaşqınlarından statusu məsələsi Milli Məclisin yaz sessiyasının gündəliyinə daxil edilsin. İnsan hüquqları komitəsində isə məsələ ilə bağlı bir dinləmə keçirilsin. Diqqətinizə görə təşəkkür edirəm.